Ah, gerim köyünə, kendi evimə. Neçə vaxtı öz yaxınlarımı görmürəm. Mənim niyə bığım saqqalım çıxdı? Hamısı stresdəndi 100%. Bu mənim Nərmişqan qızı və oğludur. Buralarda da nəslimin şəklini saxlayıram. Bu. Nə oldu reçki gecə oldu? Gözümü heç qırpmadı mı? Nədir o? Ağaca soyuqdu, ağac niyə əsir? Pişiydi, pişiy, niyə ağacı qıdıqlayırsan? Qonşuda dava var. Millət, qonşuda dava var. Adı. Nürəddin əmi. Eləmiyik, mənə bastırmışsın. Ay, gəl mənə alır, gəl mənə. Açar, gir, tez, dala. Başım, gəlir, başım. Tut. Suda verəcəm səni, pulu sənə deyəcəksən. Ay Allah, get. Tüpürümüzdə. Dayım, mənə. Pramam yoxdur. Unutdum deməyə, sağ olam. Gömürlər, mən Aza Xençer. Və gördüyüz kimi bugün biz kimizə padvalındayıq. Qışa saxlanılan pindir kimi. Burada mənə E deyir, yəni salam. Qalxım dayan Bruzavikim üstündə. Maşınımın divarı yoxdur. Bu yəqin inəyi zat saxlayır evində. Evi də baxırsan həyəti yoxdur. İnəyi bu harada saxlayır? Yoxsa özü də inək. Bu nə ev? Qırıq çöxük. Aha, yol polis xidmətinin yolunu mən dedirəm kim qırıb? Bax, qırıb evinə gətirib saxlayır. Nə bilim, evini sevmədim, bunu deyə bilərəm. Uy, su mışqama baxın. Salam. Nə var burada? Aha, bu nədir? Bu ruldur. Yəqin mənim maşınımın rulu bu otaqda nə gəzir. Bilməm, geyim soxuşdurum, baxın, maşın xotlanır. Maşınım, buyur, solamiz. Harava soxuşdurum görəsən? İndi bunu bax remontçuyam. Bax pulsuz remont eləyirəm bunu. Bunu qoyuram bura. Daşlar var. Gəlsə təpəsinə qoyaram. Fisofisə daşları götürüm. Hadi qırıl, bu nədir? Qırıl, hə. Hadi camaatın evin qırıram. Bu mənim daşlardır, sunkamda daş olmalıdır. Bu lomu götürürük və... Aaa, nənəsinin sandığıdır, cehizliyidir. Dayının cehizi necə olsun, dayıdır. Nəsə də yazıb imi oxuya bilmirəm. Bismillah, qır geçsin. Buna bax, cehizliyə bax. Bir saman, bir də açar. Nəsə yaxşı, görürsünüz, pulsuz işləyirəm. Divarı qırsam daha tez çıxaram. Şəh, salam. İnəyi burada saxlayır, bildim, oy Allah. Hoppa. Ya, aha, pləkandan yuxarı qalxaq. Sport zalaza da geyirəm, protein içirəm. Baxın ayaqlarıma. Hop. Getdik bir-iki. Sən nə gerizəkalısın ya? Nəsə çox asan deyə, hər bir bilə-bilə qoyur hər şey. Mən burada yıxılsam ayağım qırılar, bir insafınız olsun. Kofedir bu. Mən kofe sevirəm. Gəl buraya. İndisə bunu qoyuruq. Baxın bura. Doğru mi? Ay, gedək evimə. Yəqin heç nə yox. Dəyəni vurma. Utanmaz Ada. Hardayam mən, dayan. Harda? Oha, ventilator da var, sağ olsun. Ayaqlarım yerindədir, hiss eləyirəm. Aha, mən. Aha, serialımı qoşdunuz. Dayan, baxın, hansı sezondur. Aha, mən heç nə anlamadım sizinkindən. Gəl, təzdən şey eləyək də olar. Aha, burada vertolyot uçur, burada nəsə insanlar var. Mən başa düşmədim, bu nədir? Oh, salam, bu mənəmin namik. Ustacı namik, nə bilim, baxıcı namik, xalaşqa namik, axın namik. Görürüz ki, baxın, belə-belə hərəkətlər bacarım, bana bilirəm, ayaqlarım spişkadan arıqdır. Sonra mən açkiliyəm niyəsə, başımda şəpkəm var, mən bıxlıyam. Bu vertolyotdur, anladığıma görə, yoxsa bu qazandı, nədir bu? Adə uçur, gəl dost olaq. Bu nədir bə? Aha, vertolyot, gəl. Aa, fisio, mən çöldəyəm. Haha, bunu düşünməmişdilər 100%. Cırı-cırarda mən meşəyə getdim yaşamağa, tüpürüm bu qonşunu. Sağ olun. Mən fisio, mən ayıyam, bundan sonra ayı kimi yaşayacağım, bir də bura qaydan deyiləm. Nəysə, axırı mən bilmədim bu nə üçün, gəl bunu qoyuram, bax belə. Nəysə, mən bunu çox sevdim, özümdə saxlanma, sumkəmdə hər şey var. Gəl, bundan gəlsin, birdən də qabağıma çıxsa, uha, vura bilim. Mən burada necə çıxacağım, millət? Evdən qaçdım da, sonra polisə gedib şikayət eləməliyəm, düzdür, suda verəcəm.
Mənim evim və köynə evimi sizə göstərmək istəyirəm. İndi tapsan da, deyəsən budur. Həh, bu da mənim köynə evimdir. Bel sovetim. Bu dalınca düşüb məylə gəlir dayan. Burada kraskalar var, yehu. Iy, bıraxıblar, nə hamamlarında unitaz yox idi. Niyə həyət vizə eləmsiniz? Bəyək demişdi, o mənim evimdir, unudun bunu. Bak, yenə bu utanmaz, mən deyirəm. Bu balacadır, boyu da yarısı hələ yerin altındadır. Mən bir adi vatandaşım və evləri gəzib oraları qurtdalamağı çox sevirəm, bildiyiniz kimin. Polis evdə işıq yanır, bilirsiniz? Bildim, evin arxasından girəcəm. Ay Allah, çox beynəm, ay Allah, çox beynəm. O uşaq Nərmişqan oğludur, mən onu qurtarmalıyam. İndi gəlgi bizi çırpıcək. Əllərim ağırdır, əlimə dikən battı gözdə. Dayım, mama qoxuram, mama qoxuram, mən yuxarı qoxum var. Çox qoxdum nəsə. Evdə baxım, uşaq evdədir, uşaq diridir, uşaq gəbərib. İndi yenə Chanel sumkamı açdım və burada OPTPT-də şeylər seçirəm. Ayda, mən hardan girim və bu mənası nədir bunu? Mənim axı, baxın nəyim var, mənim iPhone-um var. İndi iPhone-um hər şey eləyəcək. Qardaş, qapını aç, gəldim. Girdim evə, mən sırtı... Ada, niyə qırılmır? Salam, bu da mənəm, gördüyünüz kimin. Çox seriozlu adamam. Baxın, tam mənə full body baxın. Bu mənim ayaqqablarımdır, hamısı Nike-dir, fake Nike. Bıxlı. Nəsə, mən gəldim bura missiya üçün, bunu qırmalıyam. Və... Yaxşı, vertolotum. Qorxma, böyüyəndə bunu bacaracaqsan. Evə burdan girərəm mən də. Yerdə qab-qacaq var, bax, qırmamalıyam. Qırdım, səs çıxacaq. Məni görsə zibili çıxdı, dağılışın olacaq. Deyir, nəsə olub, su, anası götürüb su qablarını çıxardıb da, nə var ki burda belə? Yox, dırın-dırın eləyəcək. Qaç. Ay Allah. Dırın-dırın. Dırın-dırın eləyəcək, o da evə girəcək, oha. Hə, burdan baxıram, heç nə eləmirəm ki. Üstümə qaçır, yoxsa evə qaçır? Üstümə qaçırsan, deyil, üstümə qaçıram. Burdan üstümə İrasim gəlir, hə? Oturam, otam, vizyo, mən otam bundan sonra. Məni nə eşitcəyisiniz, nə görcəyisiniz? Qapı açıq, yox, bilmir. Ay Allah, biz girim evə, son dəfə bir dənə baxın burada nə baş verir. Biz yerlə gəzim, ay, nə şirin evdir. Mən də istəyirəm, onları götürüm özümə. Gəlməyə sana, dayı. Mən deyirəm, orada soğal mürəbbəsini saxlayır, hamıdan gizlədir. Mən tamamısınız hələ. Mən ora girəcəm. Evdə niyə hər yeri bir dənə Nərmişqan qızın şəkli də hər yer? Səhv kanal, düz kanal seçin, hə? Dayan, mənə gördü, səsini eşitdim, qarnı quruldadı. Bir, salam, bir. Mənlə gedməlisiniz. Sumkamda qalacaqsan, bir. Çünki mən bir nömrəyəm. Bum, tış. Aha, burada da 8 var, 8. Sən də məndən gəlirsən. Aha, 8-imiz var, 1-imiz var. Başqa kim qaldı? Kompaniyamıza kim qoşulmaq istəyir? Əllərinizi qaldırın. Görmürəm. Uje sırtığım, qapını açıram, səsə sala vecimə deyil. Öz evim kimi. Birdəm evə girsəm, qışqıraram. Deyərəm ki, ev mənimdir. O girib. Çox beynəm. Aha, koridor var, dayan, baxın, nənəsinin, babasının, anasının, atasının şəklidir, yoxsa? Aha, kitab oxuyur, pəncərəmiz nəfəs almaq üçün. Bu da iyirmiş tualeti. Unitazın yarısı yoxdur. Uyyal, 6 rəqəmi, sən də məndən gəlirsən, niyə unitazdaydın, bilmirəm. Çox gözəl idi, ya, unitazımız. Gözəl dizaynırdan qızıl naxış çatışmır. Və burada da şam. Selena çağırırdılar düz hamamın yanında. Bax, burada belə fırana. Selena gəl. Su da gəlir, nə gözəldən qapını bağlayayım. Məni... Ay Allah! Gözdə, bismillah, əlməsin. Ha, söz açılıb, su pulunu sənə deyirsən. Xarab da əşyalar var. Mən, bax, qışqıram, eşitmirsən. Qulağım xarab. Mən polisin evin... Mən yoxam, sən gözvə görsəndim. Barmağım niyə qırıqdır? Aa, orada utanmaz, indi hər deşiyi yoxlayır. Unitazı yoxlasın, oradayam. Tualet yəni, tualetdə yaşayıram. Yox da, işim vardır. Hə, işimi gördüm indi.
Evimdə hamam yox idi. Neyim? Evimdə hamam yox idi. İşləmirdi. Sizə gəldim. İki gün gəlin. Olacaq ki, nə olacaq? Sən tutmuruz və. De gedə gəl bu evi qutdalayaq indi sən. Bunların hamısını da götür. Götür, götür. Bu mənimdir. Tapdaladım da. Tap indi onları. Fişə tapa bilmirsən. Çöldə qaldın həmişəlik. Dayan, dayan, dayan. Sən abunə olmusan? Yox. Abunə olmayıb. Nurəfnəmi? Mən bilirəm kimi gedib çırpıcıysan. Tez abunə ol, yoxsa bax bu dayı gəlici dalınca. Ay, təşəkkürlər. Mən bir də supermenim. Ya 15-ci kilometrdə mənə atsınlar, mən diri qalacaq. Qapı açıqdır və mən də bir sırtıq uşaq olaraq. Hehehe, salam. Evdə gəlmişəm. Şokolad, şokolad, şokolad. Konfet istəyirəm. Nənəmə zəng vuracam. Dayan, mən burdan qaçmışam, xəbərim də olmayıb. Nə gözəl evdir, niyə qaçmışam ki, mən burada yaşayayım da, problem nədir ki? Aha, bığlı tofiyəmimiz, bulkaya oxşar biraz da badımcan, nərmişqan qızını oxurayıb. Və sap göstərir ki, belə uzun yol gedəndən sonra burada gözsüz polis var. O da badımcan oxşayır və evə gedir və orada sual şərti tapır. Görsünüz də nə qədər sportsmenəm. Damına çıxıram, dayan, damına çıxıram, bir nəfəs alın. Oy, belim ağrıdı. Nə gözəl, hamıya burdan baxar. Şəklimi çəkirlər, bütün şəhərin şəkli məndə var. Millət, şəklimizi çəkirəm. Aa, bunu sakit demək lazım idi. Baxın, indi sizə super silamı, supermen olduğumu sizə təsdiq edəcəm. Sübut edirəm ki, mən supermenəm. Bura, ya Allah! Görsün, başım ağrıdı, amma ayağım ağrıtmadı. Buradandır, taxtan üstündə, car. Baxın, nə gözəlim. Bığlı xala. Aha, polis! Palçığı sevirəm, palçığı sevirəm, palçığı sevirəm. Aa, burada Rapunzel kimsə keçib. Gəl bur, aa, batut. Polis əri mən tutan deyildi, uşaqlıq eləmək istəyirəm. Nə var ki burada? Görürsünüz nə qədər başarıq. Damın üstündə şeylənirik. Özümü toyuq hiss edəcəm. İndi bütün şəhəri oyatacağam. Oyandınız? Ay, piqan xoruz. Gözləri meydan xoruz. Buradan ağaca hoppanıram. Bu kiminsə evi deyə gəlin kimsə kreditə alıb buranı. Ev iti oxşayır çünki. Nə gözəldir. Nənəsi isfaz naxışları nənəsi eləyib, bilinir. O, iqruşqalar. Yaxşı, bura təkanı bu uşağın sumkasıdır. Dayan, baxın, neçə alır məktəbdən? Bəs siz də çalırsınız məktəbdən? Və yazın, hamıza baxacaq. Fıca, çox lazımlı əşyadır. Kartondan bıçaq. Geyirəm, fıca, polisi çıxmağa bulma. Onda yaxşı, gəl, gələk evinə ən yaxşısı. Bura qapı var idi. Qapı hata rəftədir, beynim yandı, qapı. Polis hanı? Polis yoxdur, polis çıxırdı. Fişo, ev mənimdir, ev mənə qaldı. Qalxa yuxarı, mən biləm, mən açarı. Polis oradaydı. Sonra da gizlənim, bu evdən yoxsa çölə çıxan deyil. Daşları niyə attım, bilmirəm. Daşları sinə mənə lazım imiş. Beynim, yəni. Yaşı təzdən geri bu yaşı evin ucu arxasından geyirim. Aha, burada indi qalxacağım. Ay, yaxşı, batutla mən də qalxıram, heç nə olmaz. Qalxıb, o barib. Burada həmişə kimi memnunluqunuzu edirik. Salam, daşlar, sizi götürməyə gəldim, sağ olun. İndi mənim sumkamda o piti-piti nələr var. Bunu götürmək istəyir və bunu əslində bura qoymaq lazım. Amma bunu nəyi necə bir fikrim yoxdur. Uşaq necə kartondan belə şey eləyib? Bunu da bura qoyuruq. Aaa, qayçı var, mən də görmürdüm, qayçı gəl. Əsas nə varsa o evdə var, mən ora girməliyəm ki, arxa qapıdan yenə girək. Gir, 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 gir. Onsuz da evə girməyə, ələlə. Qapını bağladım və sakit evini qurtdalayırıq. Bunu açmalıydım, dayan. Bunu belə zart açırıq. Səs çıxdı və əcimizə deyil. İndi bunu bağlayırıq. Kukla götürürük. Bu hər şey kukla üçün idi, yəni. Sə bu qədər qanun üzünə tüpürdüm, bir dənə bu kuklaya görə. Çünki mənim 2 yaşım var. Xala delnik, yemək var. Gəlin kuklanı götürək. Yeho, kinə. Bunu sağ istəyirəm.
Bıra. Yine kimisi tapmalıyım. Aa, burada da oturup gezek. Açlık yok. Boncuk. Yemek. Bunu 100% bilirim, bu tuzaktı. Ama ben bunu yemeliyim. Burada değil, bir. Bir nömrəyim yani. Ay Allah. Gir bura dayı, evdə deyin. Kaldım burada.